Özelde kompleksiz. Mesela bir mekan bira seviyorum. Çerçevesiz. Beni bir ağahtlı oğlan tapacak. Seyide Sultan. Yaxşı dövüşçü de olsam böyle tez özümü yandırar. Her müsahibesi ses köy. Maraqsız atışları, çeksi yoktur söz atışmalı. Her söhbəti gündem. Yorulmuş ama sözü işitmekten. Olmasın da dünyayı. Olmaz ki düz olsun. Seyda Sultan ile Özel. Bu devrin adamı değil. Kazım Zübanın təqdimatında baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsorlar Şərəf Konsept, revmatolog Doktor Nərgiz Hüseynova, uşaq cərrahı Doktor Toğrul Ömərov. Əziz dostlar, axşamınız xeyir olsun. Arbi TV-yə baxırsınız. Özəl yenidən efirdədir. Bugün həftən bazar günüdür və sabah yeni iş həftəsi başlayır. Mən təklif edirəm ki, elə indi gözünüzü Arbi TV-dən ayırmayasınız. Çünki sizi Azərbaycanın çox sevilən, iti danışan, biraz bu danışığına görə hətta onu zaman-zaman kobud da adlandırırlar. Əslində isə belə deyil. Bu onun iç dünyasıdır. Onun dilinə nə gəlirsə, onu heç də çəkinmədən, açıq şəkildə qarşı tərəfə bildirməkdən heç bir zaman çəkinmir. Düşünürəm ki, onun ən böyük uğurlarından biri də odur. Bu axşam özəldə mənim əziz və özəl dostum Səidə Sultan qonaqdır. Səidə, xoş gəlmişsən sən. Xoş gəlmişsən. Özələ, mənim əziz dostum, nəhayət ki, biz səninlə görüşdük. Radioda dəfələrlə görüşmüşük. Səninlə dost məclisində, dost masasında sayını itirmişəm o görüşlərin. Amma bu görüşümüz səninlə çox fərqli olacaq. Çünki ilk dəfədir səninlə kamera önündə bir televiziya proqramında görüşürük. Xoş gəlmişsən. Mənə də çox xoş oldu. Xoş günün olsun. Burada olmaq gözəldir, işimi bilən adamsın. Onun biri sən uğurun, mənim uğurum. Yəni, mənə elə gəlir ki, insanlar insanların uğuruna sevilməlidir. Çünki uğura sevinəndə qırağdan görən insanlar fəxrlə deyirsə, o mənim dostum deyir. O uğuru sən sevindirməlidir. Uğur yaxşı idi, hər kəs olur içi sən qarşı. Təşəkkür edəm. Mən bugün buradayam. Yaxşı dedin, uğura başqasının uğuruna sevəndə, sevinəndə sanki sənə də uğur gəlir. Hə, razıyam. Çünki için təmizlənir, təmiz daxı. Sən əgər başqasına uğur arzulursan, deməli, sənin daxili dünyanın təmizdir. Və qarşı tərəfə onu ötürürsən, o da sənə o eyni enerjini ötürür və hər şey qarşılıqlı olur. Qəlbləri bilən Allahdır, ona görə də hər bir şey üstdən olmalıdır. Səidə, bugün sənin haqqında top 10 fakt var. Bu dəfə fakt deyil, bu dəfə sənin verdiyin müsahibələrdən Top 10 cavab hazırlamışıq. Sənin 10 maraqlı cavabların. Mən bilirəm, sən neynəsən maraqlı bir şey eləmişsin. Sənin müsahibələrin olacaq bugün, yaxın dəqiqələr ərzində. Yəni, yaxın keçmiş, bugünkü gün. Baxarsan, özünə görərsən, nə qədər dəyişmişsən. Çünki insan fikirləri dəyişir. Məncə də, razıyam. Hətta dünənki fikir belə bugün artıq özünü dəyişir. Mən özümdə də elə bir Səidə Sultan kimi bir qəti belə dediyim sözlər var. Demişəm o sözü. Amma onu yaşadım. Amma yaşadım, amma arxası heçə getmədim. Sadəcə Allah mənə onu yaşatdı da. Yaşadım, amma genə getmədim. O dediyim sözün, utandım o sözü dediyimə görə təzdən həmən sözə qayıtdım. Yəni ona görə həyatda biraz, mən də elə sözlər var ki, elə belə böyük-böyük demişəm, əstəğfurullah olmaz da. Amma sonra görürəm ki, yox. Sözün də cazibə qüvvəsi var. Dildən çıxan hər bir sözü Gün gəlir, subut eləməli olursan. Bəli, razıyam. Həqiqətən də, yəni bir insana əgər deyirsənsə ki, deyək ki, mən sənə filan bir şey edərəm, gün gəlir, onu subut eləməli olursan. Mütləq sınaq olur. Biz bugün çox maraqlı söhbət edəcəyik. Birazdan Səidənin qəşəng bir mahnısına qulaq asacaqsınız, bunu da sizə söyləmiş olun. Sənin sosial dünyanda, yəni internetdə baş verənlərdən danışacaq və bir çox məsələləri, son günlərdə gündəmi, Həqiqətən də zəbd edən ifaçılardan birisən, öz bayaq təqdim edərkən söylədim, öz iti danışığınla. Bu barədə birazdan təklif edirəm ki, 4 fəsili dinləyək. Bu axşam özəldə ekranlarımızda da klipdən görüntülər görmüş olacaqsınız. Axşamınız xeyir, Arbi TV-də özəl davam edir.
verdin esrif oldum. Coşan duygu yoldu saçların. Dört baharlı fesilim oldum. Hayatımın tadı acı zeherdi. Görsen inle neşirin oldum. Çok oldu. Her görende sevinerdim nece. Zamanla daha kararsız oldum. Sevgimi boş boşuna hecledim. Sevgiye daha yararsız oldum. Böyle sonluğu hiç istemezdim. Bu eş biraz zamansız oldu. Eş bizi daha daşa salabilir gören. Biri gelip bizi başa salabilir mi nece sile. Köyünü ve geleceğe gedek ele bile. Öğdeni de alabilir. Ağlan günümüz nece kara biter. Nece uduzu çağırıp birden ay iter. Nece bize çatan da sevgi payı biter. Ağzı yanan üfürse de o çay içer. Seni sevirem, seni sevirem. İtiri bir ademi, göz görmür alemi. Sevgi bir bademi, sözde ifademi. Bir yürek bağlanır, bu kadar sademi. Səhidə çox qəşəy mahnıdır, payız mahnısıdır, hətta deyərin tam mövsümünə uyğun bir mahnı. Səhidə necə qarşılandı bu klipin sənin? Yəni, kifayət qədər iddialı görüntülər var idi. Düzdür, sən Səhidə Sultansan, yəni problem yoxdur. Yəni, adın üstündədir, yəni, biz səni belə də qəbul edəmişik. Amma biraz da elə bil sanki açıq saçılı idi. Yəni, elə bir heç yaşamadım. Artıq qəbul edib insanlar, ona görə yaşamadım. Yəni, olduğu kimi qəbul edirlər, ona görə rahatam. Yəni, özüm də bilirdim ki, yəni, elə bir əvvəlki devirlər kimi olmayacaq, daha iyi bunu. Yəni, onu yaşamayacağım. Bizim camiyada elə adamlar var ki, elə məşhurlar var ki, onlar açıq-saçıq şəkillər çəkdirəndə, kliplər çəkdirəndə sən başa düşürsən ki, o bunu niyə edir? Hə, hər. O da bir yəni. Sən bunu bir sənət üçün eləmsən. Yəni, burada sən özü reklam eləmək, bu altında başqa səbəblər durmur. Onu da tamaşaçı hiss eləyir, bilirsən ki, sən bunu niyə elədin? Məsəl üçün, Aygün Kazımovanın Yay etdi klipi, hə? Deyək ki, onu niyə qəbul elədin? Çünki biz bilirik ki, orada məqsəd heç də başqa səbəb yox idi. O, sırf mahnının ritminə, bilmirəm, mahnının mövzusuna uyğun idi. Bax, sənə də şamil olunur o söz. Yəni, burada sırf yenə də... Yəni, rahatam, çox şükür. Yəni, elə bir problemlər yaşamıram. Allaha çox şükür. Nə bilim? Nələr dəyişib Səhidə səndə? Məsəl üçün, 5 il bundan öncəki Səhidənin, indiki Səhidə arasında. Nəyə görə bu sualı verdim? Çünki indi biz birazdan sənin top 10 cavabını izləyəcəyik. Oradan da ortaya çıxacaq nə qədər dəyişmirsən. Və yaxud dedim, fikirlər dəyişir. Nələr dəyişib səndə? Məsəl üçün, onlar... Dediklərin bugün bəlkə olmaz sənin üçün, olmaz dediklərin bəlkə bugün olar artıq sənin üçün. Nələr dəyişib, bilsən nələr dəyişə bilərdi məncə. Mən fikrimdən dönsəydim nələr dəyişib, fikrimdən dönsəydim nələrsə dəyişə bilərdi. Amma mən fikrimdən dönməmişəm. Onu görən nələrsə dəyişibsə, mən istəmişəm deyə dəyişib. Yəni, əstafılı, mən bir azı belə yaxşı çıxmır, mən böyük çıxır. Yəni, Mən bunu arzulayırdım, istəyirdim belə olsun. Bu həyatı özün qurmuşsan. Mən istədiklərim olur. Ona görə nəyisə dəyişməyin... Yaxşı söylədim. Yaxşı söylədim. Gəl izləyək o zaman. İzləyək, maraqlıdır. Çox maraqlıdır. Həm də sürət özü özlüyündə çox rəngarəkdir və maraqlı dizaynla
qurulub, hazırlanıb. Yeri gəlmişkən özəl medianın yenə də peşəkar komandası burada da özünü göstərir. Maraqlıdır. Qarşılayın Səidə Sultan və onun müsahibələrindən əldə etdiyimiz top 10 cavab özəldə. Səidə Sultan, top 10 cavab. Cavab nömrə 10. Mənim heç vaxt sponsorum olmayıb. Bizi dağa daşa sala bilər görəm. Biri gəlib bizi başa sala bilər. Cavab nömrə 9. Onu bilirəm ki, mənim qabağa getməməyimi istəyənlər çoxdur. Biz ayrı-ayrı dünyaların adamı. Cavab nömrə 8. Məni hədələyən adam caynağımdan qurtula bilməz. Cavab nömrə 7. Özümü konsert verməyə hazır görsəm də, konsert üçün maliyyəm yoxdur. Cavab nömrə 6. Mən də istəyirəm ki, özümdən razı olum, maska taxa bilim. Cavab nömrə 5. Mən kütlənin arxasıca qaçmamışam, heç vaxt da qaçmaram. Cavab nömrə 4. Müğənni xanımla evlənməyin məsuliyyəti böyükdür. Çünki deyilsən adam. Cavab nömrə 3. Ən çox gülən insan dərdli insandır. Cavab nömrə 2. İnsanlara çox güvənmişəm, səmimiliyimdən istifadə ediblər. Cavab nömrə 1. 16 yaşımdan elçilərim gəlməyə başlayır. Ay bomba. Özəl davam edir. Mən sizə indi verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli Final çayından gedir. O Final çayı ki, Azərbaycanın ən məşhur çayı hesab olunur, ən doğma çayı hesab olunur. Çünki 30 ilə söykənən tarixi ilə Final çayı bugün də sevə-sevə içilir. Hər bir evdə, hər bir ailədə. Çünki onun zəngin ətri və illərə söykənən keyfiyyəti bugün də özünü qoruyub saxlayır. Çünki o bir klasikadır. O Final çayıdır. Nuş olsun. Verilişimizin xüsusi sponsoru isə üzümdə təbəssüm oyadan şərəf konseptdir. Buradakı abu-hava, buradakı aura həqiqətən də verilişimizin maraqlı alınmasında əsas səbəblərdən biridir. Şərəf konseptdə ən keyfiyyətli, ən zövqlü, klasik və avantqard üslubun ən gözəl nümunələrini görə bilərsiniz. Bura şərəf konseptdir, Əhməd Rəcəbdə yerləşir. Ailə həyatı qurmağa hazırlaşanlar, gəlin yeni evinizi məhz buradan, şərəf konseptdən qurmağa başlayın. Minnətdarım. Hörmətli tamaşaçılarımız, verilişimizin növbəti xüsusi sponsoru isə Dr. Nərgül Hüseynovadır. Pozitiv, olduqca mehriban, peşəkar, savadlı bir həkimlə çalışdığımız üçün həqiqətən də çox məmnunuq. Bütün revmatoloji xəstəlikləriniz üçün Dr. Nərgiz Hüseynovaya müraciət edə bilərsiniz. Bakı Sağlamlıq Mərkəzinə, revmatologiya şöbəsinə Dr. Nərgiz Hüseynova sizi tam ağrısız və acısız müayinə edərək revmatoloji xəstəliklərinizə son qoyacaq. Çox sağ olun, Nərgiz xanım. Verilişimizin xüsusi sponsoru Toğrul Ömərovdur. Toğrul Ömərovun o xoş abu-havalı aurası insanı özünə valeh edir. Bilirsiniz ki, Toğrul Ömərov uşaq cərrahıdır və uşaqlar, nəinki uşaqlar, böyüklər belə hətta həkimdən qorxurlar. Amma dediyim kimi, onun o peşəkarlığı uşaqlarla onunla arasında təması daha yaxşı yaradır. Ümumiyyətlə, uşaq cərrahiyyəsi ilə bağlı nə varsa, hər bir sualın cavabı Toğrul Ömərovdadır. Toğrul bəy, minnətdaram sizə. Səidə, 10 cavab. Bugün razı olmadığın var mı cavablar arasında? Sən inansan, düzün deyim. Hamısına razıyım. Hı? Valla. Yəni, doğrudan deyirəm, neyəsə verir mi? Amma indi bax, o indi qırağdan özümə baxıram da, o verdiyim sual, cavablar var, ha. Baxıram ki, o müğənniyə oxşamırdı. Yəni, o müğənni... Müsahibəsi deyil. Yaşayışı mı deyil, necə deyil? Müğənni yaşayışı deyil, deyil. Yadıva düşdü ümumiyyətlə o verdiyin müsahibələr harada vermişsən? Çünki hər biri ayrı-ayrı mətbu orqanlara verilən müsahibələr. Çünki mən indi elə yaşayıram, ona görə ki, yazım. Biri var ki, o dediyimlə indi dəyişsəydi nəsə, haradasa çəkinəcəydim ki, ha, deyirdim də. Amma mən özümə arxayınam da, yəni ki, bilirəm, axı, nə yaşayam. Amma o dediklərimi indi də, yəni... Razısan, bugün də o fikirdəsən. Bəli, bugün də o fikirdəsən. Çünki yaşayıram ona. Kim sən qabağa getməyi istəmir, Səidə?
Mən biraz həmişə ömür boyu belə gözə girən adam olmuşam. Bilmirəm niyə, bax məktəbdə də olmuşam, həmişə fərqlənmişəm. İnsta da bayılə fərqlənmişəm. Bu nə ilə fərqlənmişəm? Dilim, dilim, ay dilim məsələsi sənə aid deyil. Dilimdən də başqa, sən söhbət dilimdən getmir. Adi insta olanda, adi məktəbdə olanda, bilmirəm də, yəni qoruyucu tərəf mən olurdum həmişə. Bir nəsə olanda qoruyucu tərəf mən olurdum. Ona görə də mən artıq uşaqlıqda bu mənlə vardı. Mən artıq belə də olmuşam. Qoruyucu tərəf oluram. Hər bir şeydə mən deyirəm ki, əgər bir hansısa müharibə olsa, əgər bir mən özüm üçün belə fikirləşirəm də. Yəni mən hansısa bir müharibədə iştirak eləsəm, vaxtı zamanı devrlərə qayıdıq, tarixə qayıdıq. Mən tarixi sevirəm deyə ona görə. Mən tarixin döyüşlərdə meydanda ən birinci ölən insanlardan olardım. Yəni özümü tez qurban verəcəyəm. Hə, çünki mən dözə bilmərəm də, tez özümü qurban verəm. Yəni meydanda bir yaxşı döyüşçü də olsam belə tez özümü yandırar. Başa düşdüm. Başa düşdüm. 16 yaşından elçilərim gəlməyə başlayıb deyən Səidə Sultan. Bəs niyə bu gün hələ də subaydı? Bilirsən, bu boyda Azərbaycanda, yəni o deyirik, yəni mənə yaraşan biri olmadı, yəni Səidə. Yox, yaraşmaqdan da başqa. Bilirsən, mən biraz belə çox dərin şeylər fikirləşirəm, fikirləşməyinə. Mən bayaq deyirəm, mən bu sənəti seçəndə özüm üçün, mən artıq bilirdim məyərə getmək çətin olacaq. Çünki mən Allah ölənlərə rəhmət eləsin, mənim atam məyə rəhmət deyirdi ki, mən qoymurdular oxuma. Gördü, qarşımı kəsə bilmirdi. O da mənlə kişi kimi oturdu, söhbət edirdi. Gəl bura, oturaq sənə, kişi kimi söhbət edir. Otur. Papa deyil? Papam. O mənə bir kəlmə ondur ki, sənə ərə getmək çətin olacaq, sənə də buna razısan. Gördü, yəni, budur da. Mən cavablardan biri də oydu, müğənni ilə ailə həyatı qurmağın məsuliyyəti böyükdür. Bəli, bax görsən, yenə də orada. Və mən adına dedim, hə, mən ona artıq razı olmuşam ki, mən onu eləmişəm. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsorlar Şərəf Konsept, revmatoloq Dr. Nərgiz Hüseynova, uşaq cərrahı Dr. Toğrul Ömərov. Özəl efirdədir. Əziz tamaşaçılar, verilişimizin xüsusi sponsoru Dr. Nərgiz Hüseynovadır. Olduqca peşəkar bir həkimdir. O, bütün revmatoloji xəstəliklərin ilacıdır. Son qoya bilər. Hətta mən sizə deyim ki, bəzən insanlar ümidini itirir, əlil insanlarla bağlı. Yox, belə deyil. Sadəcə müraciət edin və əmin olun ki, nəticəni görəcəksiniz. Bakı Sağlamlıq Mərkəzi Revmatologiya Şöbəsinin müdürü Dr. Nərgiz Hüseynova bizim verilişimizin xüsusi sponsorudur. Çox sağ olun, Nərgiz xanım. Verilişimizin xüsusi sponsoru Toğrul Ömərovdur. Toğrul Ömərovun o xoş abu havalı aurası insanı özünə valeh edir. Bilirsiniz ki, Toğrul Ömərov uşaq cərrahıdır və uşaqlar, nəinki uşaqlar, böyüklər belə hətta həkimdən qorxurlar. Amma dediyim kimi, onun o peşəkarlığı uşaqlarla onunla arasında təması daha yaxşı yaradır. Ümumiyyətlə, uşaq cərrahiyyəsi ilə bağlı nə varsa, hər bir sualın cavabı Toğrul Ömərovdadır. Toğrul bəy, minnətdaram sizə. Bizim özəliyin çox maraqlı rubrikalarından biri var. Mənim ən sevdiyim araşdırmalarımdan biridir sosial dünya, yəni internet münasibətləri, müğənni və internet münasibətləri. Əvvəla sənə bir sual verim, əkcə adını Google-da yazmışsan, axtarmışsan, görəsən sənin haqqında Google nə nəticələr verir? Hə, nə belə çıxıb? Yazmışam. Yazmışsan, adını yazmışsan? Yazmışam. Mənim nə çıxmır, öyə da. Nə istəyirsən çıxır. O müsahibələri verərkən o çıxacaqları bilməliyim. Bir də indi mən axtarım, görüm Google-da Səidə Sultan yazanda nələr çıxır ortaya. Deməli, Google sənin haqqında Səidə, bu dəqiqəyə olan nəticələrə görə, son nəticələrə görə artacaq axı, kliplər çəkdirəcəksən, mahnılar yazdıracaqsan, xəbərlərin artacaq. Bu dəqiqəyə qədər 382.000 Google sənin haqqında xəbər verib, material verib yəni. Şəkillər keyfiyyətlidir, maraqlıdır. Nəticə olaraq birinci verir sənin Instagram profilini, yəni yazan kimi Səidə Sultan. İkinci, ayrı-ayrı mahnının YouTube-unu, linkini və üçüncü yerdə O Məni Sevmədi ATV-də həmkarım Vüsalənin 7 canlı verilişində. Bəli, bu Google-da olan nəticələrdir. Keçək indi YouTube-a. Görək YouTube-da sənin ən çox baxılan mahnıların hansıdır? Maraqlıdır, səhədə sənə? Konuşma. Hər.
yazın. Elə bir fala baxdırmaq. Yaxşıdır. Üzdürsə hansı teatrı? Yaşlı ilə yaşlı ilə yaşlı ilə Afak Bəşirqızın. Orada şey deyir, Sinibac, Vudi, Vudi. Vallahi. Deməli. Aha, nə göstərir orada? Deməli. Məni bir ağ atlı oğlan tapacaq. Baxıraq, indi baxacaq. Baxacaq. Ən çox baxılan videoların YouTube-da Gecələr Sənsiz. Gecələr uzun, gecələr səssiz. Ağlasın ikinci yerdə. Ağlasın. Üçüncü yerdə də ayrı-ayrı. Ay-ay-ay. Ən çox baxılan videoların bunlardır. Xoşma yer. Sən radyoda eşitdiyin hansısa bir mahnını Şazama verirsən? Verirəm. Hə? Hə. Sən canım, son mahnı hansını verirsən Şazama? Deyirsən, bu dört fəsildir. Şey bilir, Balkan bilir. Mən bilmirəm ki, ay. Peki vermişəm, bilmirəm. Gəl Şazama baxaq. Ay, çüstü nədir? O, nə, biri də var, orada var deyəsən. Bəli, varsan orada da. Pul qazanmışsan heç internetdən? Hələ, yox. Yox? Mən bəlkə də qazana bilmirəm. Heç pul qazana bilmir. Bilmirəm, bunu necə edirlər ama. Orada qazanırsan, ayaq, bunlara gedir. Əlbəttə ki. Mənə niyə gəlmir? Hə, birinci yerdə kim? İncik düşdü. İkinci yerdə Emil Bədalovla duetin olmadı. O mahnı var. Heç mən eşitməmişəm bu mahnı. Köhnə mahnıdır. Bəli. Çox köhnə. Olmadı. Olmadı. Bu sevgi qismətli. Dayandı. Nə qədər qəribə səslənsə də, üçüncü yerdə bağışlı, top üçlü, Şazamdakı top üçlü idi bu. Bağışlı. Gəl İnstagrama baxaq, görək orada vəziyyət necədir. Bağışla sər, mən gəl bağışla. Bağışla, bağışla, sən mən gəl bağışla. Mən bilmirdim bunları şəxsən. Deməli, Səidəni İnstagramda əziz tamaşaçılarımız, demək olar ki, 500 000-dan çox insan izləyir. 549 min, yaxşı nəticədir. Özünkidir də, yəni. Orijinal. Artırmamısan. Yox, bir dəfə eləmək istəyirdim, üç eləyə də bilmədim. Səidə, necə baxırsan ümumiyyətlə, öz YouTube baxış sayını artıranlara, Instagram profil? Süni nəyə lazımdır, yəni. Bilsən, elə insanlar elə bilən qorxurlar, özlərinin arxain deyil ona görə. Bir də qorxurlar ki, insanlar onu elə bilər, elə sevgi qazanacaqlar. Bilsən, bir də elə adamlar var, xalqı işləyir. Xalq qazanmaq istəyir xalqdan. Elə adamlar onu elə eləyir. Yoxsa... Zamanla o insanlar gerçək baxış sayını unudurlar. Bilsən, reallığı unudurlar ki, görəsən, əsil baxış sayı necədir? Yəni, bilsən, o təbiilikdən çıxır. Sən bilirsən ki, sən 549 min insan özü öz könüllü olaraq sənə follow atıbdır. Cəmi 90... Belə hamı şeylindirim, qoy görüm necə olur. Özüm-özümdən utandım o hərəkətmə görə. Elə şey ola bilməz də, heç başım da çıxmır, heç kimsə elədim. 95 nəfəri izləyirsən izləməklə. Hamısı dostlarındır, 95 nəfəri. Çünki adı dostluq siyası gelir də bunlara. Düz desəm, heç İnstagramı əvvəlkini maraq göstərim. Bir də ən çox axtarış yerində oluram. Səhvəmdən çox. İnstagramda daha çox. Orada daha maraqlı, orada hamı olur axı. Cənnət, cəhənnəm hamısı oradadır, xoşuma gəlir.
Bəs Instagramda həmkarların, ümumiyyətlə bu show biznesinin bəzən söz atışması elə virtual aləmdə baş verir və saytlar bunu yazır. Maraqlı söz atışmırlar axı. Maraqsız atışırlar, çəkisi yoxdur söz atışmalı. Qalmaqalların. Hətta onu bilər ki, nəyə atışdın, dedin. Ki, mən bu xoşuma gəlmədi, ona görə dedim. Amma məsələcə, bax, sənin saç qalmaqalın elə Instagramda olur. Instagram? Röyayla. Orada oldu. O Instagramda paylaşdı, sən Instagramda paylaşdın Nanənin proqramından. O qalmaqalı Instagram elədir. Üstündən bir saat keçmiş, Röya öz Instagramında paylaşdı və nə qədər maraqsız da desən, amma görsən o qalmaqal deməyir, yəni o balaca belə şey də... Onlar qalmaqal deyil, onlara qalmaqal deməyir, olar? Yox da, qalmaqal deməyir, qığılcım da, xoş sataşmaq da, yəni. Xoş sataşmaq. Amma mən sənə bir yəni şey deyim. Mən həmcə dostlarımla söhbət eləyəndə deyirəm. Deyirəm ki, bura show biznes isə, bunun qaydalarına da əməl edin də. Röyanı mən, biri sən nəyə görə ən çox xoşdurəm? Yəni, hitləri öz yerində, yəni işləri, saraydakı konsertləri öz yerində. Röya show biznes oyunları ilə çox yaxşı oynayır. Yəni, bu insan bunu bacarır. Orada da o parik söhbətidir. Oynadı da, yəni show biznes qaydaları ilə oynadı da, yəni çox normal mən gördüm. Qıcıq eləmədi də, yəni bildiyin necə, oynadı show biznesdir də, yəni dediyin show biznesdirsə, bu çox normal bir şeydir. İndi təklif... Biz davam edirik, əziz dostlar. Özəl davam edir RBTV-də Səidə Sultanla. Səidə, deməli, təqdif edirəm müsahibələrə, baxaq. Baxaq. Etiraf edim ki, sujeti hazırlayarkən ilk saniyədən məni desən çox kədərləndirdim. Qəhərə boğdum məni, hətta. İndi tamaşaçılar da izləyib görəcəklər. Sən də yəqin o anlara bir daha səyahət edəcəksən. Nəsə yaşamışam. Əgər qəhərə boğubsa, deməli, onda o his yaşayıram orada içimdə. O his var, o ötürülüb onda kamera. Mən sənə deyim, mən kamera sevirəm. Sevir, əlbəttə. O mənə daha çox başa düşürək kamera. Əslində, kameradan insanlar var ki, onun qabağına çıxındı, kompleksə düşür, dəyişir, özündən çıxır, başqa adam olur. Amma mən kameranı elə bir ki, bir-birinizi başa düşmüşəm, o mənə sevir. Eləyirəm, o daha mənə yaxın biridir, yaxın biridir. O kontakt olmalıdır. O olmalıdır. Əslində, kameranın o mənə əslində qoruyur arada. Obyektivi əslində arada düz müraciət edir, amma arada da qoruyur. O zaman təklif edirəm ki, müsahibələrə baxaq. Baxaq. Bərabər, hamımız bərabər. Sonra isə Səidə Sultanın bu sürətdən sonra fikirləri nə yerdə olacaq? Yenə dəyişən fikirlər oldu mu? Yoxsa yox? Sən bugün mən... Git, gəl elədim, öldüm da. Həyəcanlanırsan. Maraqlı gəlir, hə. İzləyək o zaman. Xoşuma gəlir. Ağlama. Nə siz gördüm ürəninizdən keçir, nə siz demək istəyirsiniz? Mən istəyərim, eşitdim sizi. Söz vermişdim, ağlamayacaq. Anama nə deyə bilərim? Allah anamı mənə çox görməsin. Anam mənim həm atamdır, həm də anam. Anam yəni ki, zəhmətkeş qadındır. Allah onu bizim başımızın üzündən əksi eləməsin. Mən həmişə Allahdan arzu edirəm ki, yəni o mənim. Ən birinci arzularından biri də öz-özümdə arzu eləyəndə deyirəm. Mənim anama ömür versin. Məndən alsın ona versin. Hər şeyin vaxtı zamanı var. Deməli, indi zaman mənim zamanım gəlir çatır. Həmişə arzum olub ki, mənim insanlar olduğu ki, qəbul eləsin. Mənim maskana, nə bilim, artistliklə, nə bilim. Amma mən bunu qazanına qədər əziyyət çəkmişəm. Yəni, mənim mənə asaq qazanmamışam. Daha çox atam elə bilirəm mən, başa düşən bir kəs olardı. Amma atam rəhmətə gedəndən sonra düzü mən də deyim ki, mən də bir az üzr istəyirəm. Düşdüm, elə bir atmosferə düşdüm ki, çəmimi itirdim. Aha, görmək. Hə, bir az elə şeylər var, lazım deyildi. Elə insanlar bunların ağzına söz verməməli idim. Amma bunlar yaşandı da. Yəni, hər bir evdə Allah hər bir atanın canını sağ eləsin. Ata olanda başqa da ayaq olur. Rəhimlə dost olmamış, yəni can burad, ay, nə bilim, bütün günü görüşək, yəni Allah şahat. Məclislərdə görürsün, öpüşürük, görüşürük. Onun sadəcə olaraq niyama rəhim efirdə qayıtdadır ki, söz işlətdi. Mən də ona dedim ki, mənim dostuma elədim. Mənim dostum mənim yanında kimi necə pisləmək olur? İndi dənəsiz, hörmət etdiyim bir insan var. Sevgi sözün qorxuram işlətmək. Nə qədər? Sevgi
Sevgi elə bir şeydir. Sevgini insanlar ola bilər. İnsan bir dəfə yaşayır sevgi. Mənim əgər insanlar sevirsə, mən də efirdə olan bir insanam da və mən efirdə olan insan üçün mən də onun əgər mənə doğrudan desin, mən də onun bir evladı, mən də onun bir balası. Yəni o hamısı olub keçir, unudulur. Əgər yenə deyirəm mənim sənətim varsa, mənim hansısa bir mahnı oxuya bilirəmsə, hansı bir tamaşaçının ürəyinə toxuna bilirəmsə, deməli mənə tamaşaçı o sənətimə görə, o səsimə görə mənə bağışlayacaq. Bir müğənni. Bəli. Efirdən deyir ki, mən müğənni qızına sevgili olmaq olar, müğənni qızı almaq olmaz. O nə sözdür bax. Kimdir ki, o da? Mən elə yaşamışam ki, mən heç bir ailə dağıtmamışam, heç bir ailə. Elə qələti heç vaxt eləmərəm, heç vaxt. Mən subayam, mən subay oğlan sevə bilərəm, mən subay oğlan sevə bilərəm. Mənə başqa oğlan sevə bilməz. Əziz tamaşaçılarımız, birazdan siz Səidə Sultanın yeni fotosessiyasını Kamran Ağayevin obyektivindən izləmiş olacaqsınız. Özəl olaraq Səidə Sultanın fotosessiyası özəldə yayımlanacaq. Heç bizi dağa daşa sala bilər görəm. Biri gəlib bizi başa sala bilər. Minicə silə köhnəni və gələcəyə gedək. Elə bilək öhdəni də ala bilər. Ağ olan günümüz necə qara bitər. Necə uduzu çağırıb birdən ay itər. Necə bizə çatanda sevgi payı bitər. Ağzı yanan üfürsə də o çayı içər. Əziz tamaşaçılarımız, Səidə Sultanın özəl fotosessiyasını izlədiniz. İndi mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli və bu soyuq günlərdə qəlbimizi, içimizi isidən Final çayından gedir. Final çay bir klassikadır. Təşəkkür edirəm Final çay bizimlə olduğunuz üçün. Əzizim Səidə, sənə dadlı, ləzzətli Final çayından hədiyyə edirəm. Final çay bizim gözümüzü açıb gördüyümüz, bəli, sevdiyimiz. Buyur. Yəni həmişə doğrudan da bizə yardımcı ola Final. Doğma çay. Həqiqətən də çox doğma çaydır. Verilişimizin xüsusi sponsoru isə üzümdə təbəssüm oyadan şərəf konseptdir. Buradakı ab-u hava, buradakı aura həqiqətən də verilişimizin maraqlı alınmasında əsas səbəblərdən biridir. Şərəf konseptdə ən keyfiyyətli, ən zövqlü, klassik və avantqard üslubun ən gözəl nümunələrini görə bilərsiniz. Bura Şərəf konseptdir. Əhməd Rəcəbdə yerləşir. Ailə həyatı qurmağa hazırlaşanlar, gəlin yeni evinizi məhz buradan Şərəf konseptdən qurmağa başlayın. Minnətdarım. Baş sponsor Final çay. O bir klassikadır. Xüsusi sponsorlar: Şərəf konsept, revmatoloq doktor Nərgiz Hüseynova, uşaq cərrahı doktor Toğrul Ömərov. Özəl efirdədir. Bayaq dedin ki, deyirsən nə isə, sonra onu eləyirsən. Hə. O müsahibədə biri var ki, mən onu elədim, sonra sonda yəni hansı müsahibə idi o? Deməyəcəm nədir, amma yəni onu elədim və yenə bir o da bir o sınağım oldu da, yəni o hissi hisslə sınağa çəkildim. Sonra yenə yadıma saldım ki, mən elə bir söz demişəmsə, həm yadıma salmaq deyil, özüm özümə ayıltdım ki, yəni bunu belə fikirləşən getmə, şeytana uyma. Hı. Ayıldım və ondan çıxdım. Bu, və dediyimdə də qaldım yenə. Bu qalacağam da. İti inşallah. Danışma, bu belə deyim də, məsəl üçün ad çəkmə, insanlar məsəl üçün mağazin proqramlarında danışanda ad çəkmirlər, ümumi deyirlər, sözü sahibi götürür. Amma sən də bu arada sən adı çəkirsən, və müsahibələrdə də deyirsən ki, müğənni qızla evlənməzlər, müğənni qızla gəzərlər məsəl üçün də, görüşərlər elə belə, amma almazlar. Deyirlər ki, açıq aydın belə deyirsən ki, düşünmədən deyirsən ki, filan kəs məsəl üçün. Bu sənə mane olmur sənin uğur əldə etməyində. Çünki düz sözü İndiyə kimi, yəni dövr 2021-ci il dövrü ta qədimdən, yəni ki, düz söz deyən qəbul olunmuyubdur. Yəni, bəlkə bu sənin o deyirsən, maddi çətinliklərin, konsert vermək istəyirsən, amma verə bilmirsən. Bəlkə hamısının səbəbi odur, o deməyin də, yəni iki sözlülüyün də, başa düşürsən. Mən bir söz deyim, bu zaman üçün, bu devir üçün, yəni, ilk fikirləşmək lazım. Tək ki, mən düz üçün ölüm. Ondan gözəl şey var.
Sen fikirler. Düzden güzel şey var sen. Ben şahsen ölüm ölerim düz. Ama ben bilirim ki yani ben olabilir kimse bu düz dedi olmadı. Ama ben bilirim ki vicdanım rahat olacak. Ben bugün öyle şeyler var ki ben vicdanım rahat değil. Ama sıkıram özüm. Bes niye kövrerdin? Niye gözün yaşardı? Ama ya? Ama. Ne bir mama sen kövrettin biraz. Ana söhbəti sen biraz kövrettin. Yok hiç ona. Ona hiç orada da gözlerim. Allah'ımın, anamın da canı sağ olsun. Allah bütün Allah'ın canı. Ona harcadı. Burası ne bileyim öyle. Ben sana böyle kövrek notlarla ayrılmak istemiyorum. Ben de istemiyorum ama oldu. Hiç ben inanmazdım ki ama... yani. Özellikle ilk gözyaşlarıdır bu. İlk gözyaşlarıdır. Sen... O dedin hep yak sondaki... Düz hemşe sonda... Yorulmuş ama sözü işitmeydi. Olmasın da dünyada. Olmaz ki biz olsun. Biz kimi de öyle ya. Ondan güzel ölüm var. Oh. Düşmem dersin, düşersin, şaşmam dersin, şaşarsın. En garibi de budur yar. Öldüm de durur, yine de yaşarsın. Məgər kövrəldən səni müsahibələr oldu. Elə bil sanki belə özünə kənardan baxdın belə. Baxdım hə. Hə, elə bil gəlim. Onlar səni elə bil belə bayaq top 10 cavabda da baxıram deyirsən ki, heç bilmirəm ki bunlar mənim. Yəni bu müsahibələr verin. Yəqin ki insan həqiqətən də özünü kənardan görəndə həm özünə fəxr eləyir, həm də ki bəzən utanır. Amma baxdım kənardan özümə. Yani ben deyirdim, ben bu devrin adamı deyirdim. Yaptı o bin. Ben sana bundan sonra axıdacağım gözyaşlarının səbəbinin həmişə sevinç olmasını istəyirəm. Yani o gözyaşı axarsa sevincdən axsın. Bütün o bilmem, iti danışığınla, bütün o bəzən kobudluğunla, bəzən acı dilliyinlə belə bir de ben sana çok istəyirəm. Yani həqiqətən də yani nə mənim üçün o milyonları olan Səidə Sultansan, nə bilmirəm o kitlərə. Səidə Sultan, heç nə deyil. Həmin ki Səidə evinin qonağı olan, dəfələrlə evinin qonağı olan belə deyək də Səidəsən, sadəcə Səidə. Çox sağ ol Səidə, sənə uğurlar olsun. Uğur olsun. Minnətdaram, hazırlaşıb gəldin. Amma nə bilim, rahatam, rahatam. Oh be. Təşəkkür edirəm. Təşəkkür edirəm. Uğur olsun, çox sağ ol. Sənə də uğurlar arzulayıram. Ama bu hələ son deyil. O göz yaşlarını, o sevincinin, o üzündə yaranan təbəssümün səbəbi nə idisə bu axşam. Onu bizim bu məşhur özəl kitabına da qeyd etməyini səndən istəyirəm. Mənim gözüm üstə sevərək. Tarixi də mütləq qeyd elə, imzanı da at. Qoy bunu da səndən yadigar saxlayım. Təşəkkür edirəm. Siz sağ olun. Buyur əzizim. Əziz dostlar, bir özəlin də sonuna çatdıq. Bayaq dediyim kimi, ilklərlə yaddaşlarda qalacaq bu özəl mənim üçün. Aynı çünki bir ildə yaxındır ki, biz bu proqramı təqdim edirik sizə və ilk özəl proqramı idi ki, gözyaşlarının şahidi oldum mən. Səidə Sultan yaşatdı bizə bu kövrəkliyi, bu həzin gecəni, həzin axşamı. Odur ki, gecəniz xeyrə qalsın. Minnətdaram sizə də biz izlədiyiniz üçün. Göz görmür aləmi, sevgi bir badəmi, sözdə ifadəmi, bir ürək bağlanar, bu qədər sadəmi. Baş sponsor Final Çay, o bir klassikadır. Xüsusi sponsorlar Şərəf Konsept, revmatolog Dr. Nərgiz Hüseynova, uşaq cərrahı Dr. Toğrul Ömərov.